Salam əziz izləyicilər, kanala xoş gəldiniz. Bu gün sizə reyhan kompotunun hazırlanmasını göstərmək istəyirəm. Və bu kompotun hazırlanması üçün bizə 1 dəstə reyhan, yarım stəkan şəkər tozu, 1 ədəd limon və qaynayan su lazım olacaq. Və bunları demək bu kompotu hazırlamaq üçün xüsusilə diqqət edin ki, reyhan alarkən daha çox, yəni bənövşəyi rəngli yarpaqları çox olsun, yəni ara sıra yaşıl yarpaqlar olur çalışın hamısı demək bənövşəyi rəngli olsun tam demək keçəy bunu hazırlanmasın. Demək ilk növbədə limonunuzu belə 3 ədəd deməli dilim kəsirsiz. Bir də təbii ki, reyhanı, reyhanları təmizləyib, təmiz-təmiz yuyub qoyursuz yanısa. Bir il knöbədə reyhanları demək ə, qabınızın içərisinə tökürsüz, hansı qabdakı hazırlayacaqsınız ora. Ə, və dedim kimi, çalışın hamısı bənövşəyi rəngli yarpaq olsun. Onda rəngi daha yaxşı olur. Və ikinci növbədə limonları belə ə, həmin o doğradığımız dilimləri sıxıb və sonra içərinə atırıq. və sonra şəkər tozumuzu əlavə edirik. Və ehtiyatla qaynar suyumuzu əlavə eləyirik. Və qapağını yerləşdiririk. Və gördünüz ki, may az az rəngə çıxmağa başlayır. Və bu belə soyyana qədər, demək belə şəkildə qalır. Və hələ tam soymamışdan əvvəl belə 1-2 dəfə açıb belə qarışdırdıq. Bunu etməyə də bilərsiz. Sadəcə rənginin necə çıxmağını görmək istədiyimə görə ara sıra belə 1-2 dəfə belə qarışdırdım. və bu artıq soyuduqdan sonradır. Və içərisindən reyhan və limonlarını çıxardıq və bir gün qabaqdan buz deməli hazırlamışıq və bu buzları da əlavə etdik. Təbii ki, monsuz olsa da olar. Yəni soyuq olmasa daha yaxşı sağlamlığımıza görə. Belə buzları əlavə etdik və artıq demə belə şəkildə təqdim etmə oldu. Belə əziz izləcilər, kompotumuz hazırdır. Bəyəndinizsə bən tuşuna basmağı unutmayın. İzlədiyiniz və dinlədiyiniz üçün təşəkkür edirik. İnşallah gələn videolarda görüşəyəndə. Sağ olun, salamat qalın.